Başlayaq nədən? Həftənin olayından. Adətən media işçiləri problem axtarır, belə deyək, bir növ, yəni bunun düzəlməsinə bir dəstək nümayiş etdirmək üçün problem axtarırlar ki, nədənsə yazsınlar, nəyisə göstərsinlər. Amma sağ olsun Azərbaycanlı hakimlər bizə bu sahədə körlük vermirlər. Belə ki, hər tur hansısa hakim müəyyən səhvlərə yol verir ki, bu səhvlər haqqında hətta dastan yazmaq olar, nəinki 5 dəqiqə danışmaq. Məsələ nədən ibarətdir? Ötən həftə Bakı və Neftçi klubları üz-üzə gəldi. Biz adətən belə müşahidə eləmişik ki, bir komanda məğlub olur, digəri qalib gəlir və məğlub olan komandanın azar keçiləri olsun, eyni zamanda rəhbərliyi hakimdən narazı qalırlar. Amma burada nə baş verdi? Hər iki tərəf hakimdən narazı idi. Bəli, bu Azərbaycan futbolunun özünə məxsus xüsusiyyətlərindən biridir. Məsələ ondan ibarətdir ki, həm Bakı, həm də Neftçi bildirdi ki, biz belə hakimlikdən narazıyıq və onlar birbaşa fikirlərini ifadə elədilər. Hər halda biz əlaqə saxladıq Bakı futbol klubunun əməkdaşı Nəriman bəylə. Nəriman bəy öz fikirlərini paylaşdı. Həftənin olayı rubrikasında az sonra siz onu dinləyəcəksiniz. Nəriman bəyə sual verdik ki, Nəriman bəy, Bakı futbol klubu olaraq, yəni Bakı futbol klubunun adından danışın, siz maçda idarəçilikdən razı qaldınızmı? Və eyni zamanda bu barədə şikayətinizi irəli sürdünüzmü? O da çox maraqlı cavablar verdi. Gəlin həftəlinin olay rubrikasında Nəriman bəyə dinləyə görək nə deyir maç barədə? Tamam, mən Nəriman Meyci, Bakı Futbol Klubu Media və Marketing Departamentinin direktoru Cənub TV izləyicilərini salamlayıram. Bakı Neftçi oyunundan danışırıqsa, bu oyunu izləyən adamlar hamısı gördülər ki, hakimlik necə bir bərbat səviyyədə idi. Başa düşə bilmirəm. Yəni, bütün bir komandanın, bir klubun əziyyətini belə yerə qurulmaq olmaz. Yəni, hakim bu oyunu necə idarə edilədi, özündən başqa heç kimi başa düşmədi. Belə hakimliyə olmaz. Bu bir zərbədir bütün Azərbaycan futboluna zərbədir. Bu müraciətlərin heç bir əhəmiyyəti yoxdur. Bu, əgər hansısa bir cəza da veriləcəksə də hakimə, bu dekorativ xarakter daşıyır. Yəni, onlar öz əlləri, öz başlarıdır. Onun heç bir mənası yoxdur. Şikayət eləməyini, etiraz eləməyini. Premier Liqada mən elə bir klub tanımıram ki, o hakimlikdə razı olsun. Yəni, bunlar hamının başına gətirilir bu hadisələr. Mən bilmirəm, indi bu qərəzlidir, yoxsa təsadüfidir, ancaq təsadüf olmaz herhalde. Mən belə düşünürəm. Məsələn, elementar sizə bir misal göstərim, özünüz də başa düşəcəksiniz ki, hakimlik hansı səviyyədə olur. Mən Bakı futbol klubunun heyətini dəyişikliyidir. Meydana yeni oyuncu bırakılır. Oyuncu hələ meydana daxil olmamış, hələ ayağını yenicə kimi rəqib də künc zərbəsi vurur. Hakim işarə vurur ki, künc zərbəsi yerinə yetir. Doğruz Məhməd müdafiəçidir, o gedib qaydalara görə, futbol qaydalarına görə. Futbolçu gedib öz yerini ancaq tutandan sonra hakim ki, çalıb oyunu davam etdirə bilər. Bazen hakim heç gözləmir ki, futbolçu oyuna daxil olsun. Dərhal künc zərbəsini vurmağa işarə edir. Onun nəticəsində də gənc futbolçu perspektivli oyuncumuzdur Doğruz Məhməd. Oyuna daxil olan kimi dərhal qırmızı vərəqi alır. Mən deyərdim ki, bunun qırmızı vərəqi almağının səbəbi bu nəticədir, səbəb deyil. Yəni, o futbolçu öz yerində olsaydı, təbii ki, belə bir insident də yaşanmayacaq. O qırmızı vərəqi də almayacaq. Yəni, elementar bir nümunə ilə mən bunu sizə sübut eləməyə çalışdım. Bütün bir klubun, bütün bir komandanın əziyyəti yerə vurulur. Bu heç düzgün deyil. Mən bunu qəbul edirəm. Bu Nəriman bəydir. Öz fikirlərini paylaşdı. Başa düşdük. Bakı məğlubdur, buna görə narazıdır. Yəni, maksimum dərəcədə fikirlərimizi belə ifadə eləyə bilərik. Bəs qalib Neftçi nədən narazıdır? Onların da narazılığı üçün kifayət qədər əsasları var idi və bu haqda biz əlaqə saxladıq Gündüz Abbaszadə ilə Neftçinin mətbuat xidmətinin rəhbəri də kifayət qədər əsaslar gətirdi. Faktlar göstərdi ki, bax, buna görə biz hakimlikdən narazıyıq və həmin kadrlar Neftçi Futbol Klubunun rəsmi saytında yayımlanıb, biz də onu sizə təqdim edəcəyik. Buyurun, Gündüz danışacaq. Neftçi niyə narazıdır? Maraqlıdır. Salam, axşamınız xeyir olsun. Mən Gündüz Abbaszadəyev, Neftçi Futbol Klubunun mətbuat xidmətləri, bütün Cənub TV tamaşaçılarını salamlayıram və öz salamlarımı çatdırıram və Cənub bazar çeşidlərini, çılğın Cənub bazar çeşidlərini həmişə bir olmağa və daim komandaların yanında olmağa çağırıram. Və sözsüz ki, onlar Cənublu bazar çeşidlər, Xəzərdən kənarına nəxsus mənim nəzərdə tuturum bazar çeşidlər Azərbaycan futboluna rəng qatıblar. Ümid edirəm ki, bundan sonra da bu belə olacaq. Bakı Neftçi oyuna gələndə mən inanmaq istəyərdim və əmin olmaq istəyərdim ki, burada hakimin səhvi idi. Yəni bu dərəcəli şəkildə olan idarəçilik deyildi, ən azından buna inanmaq istəyərdim. Xalqın gözü tərəfində hər kəs görür hakimin orada səhv və ya düzgün qərar qəbul etdiyini. Orada çox sayda jurnalistlər də bizlə birlikdə, yəni orada oyunu izləyirdilər. Onlar da yəni çox görür bu səhvləri gördülər. Normalda onun qırmızı vərəqi aldığı epizoda
her hafta bir sözlerine oluşturulan sinem oyunlarında bu tip hareketleri etmişti. Ve ülkenin Bakın heyetinde falan bir yerde aşkın başlayan çoğunun yedi böyle hakim de Elçin Mehmet Umid'i. Sonradan da görüntüler yayılmıştı ve herkes de görmüştü ki onun Mehmet Umid'i. Bilerekten Flaminio meyazına derken bundan sonra Flaminio uzun müddet zedel oldu ve netice kümleyi diyebilmedi. Ama Noruz Mehmetov bu hareketini bahçede yok. Bir netice evvel Muğan komandasının heyetinde şeyleyerken de Flaminio'ya karşı vermişti. Ve Flaminio hemen baktı uzun müddet zedel meydandan kenarda kalmıştı. Ve artık bu üçüncü defa için Noruz Mehmetov bu hareketi edilir. Ben gerçi bunun hakkında bir ölçü götürmek lazımdı. Yani gör. Bilerekten oyuna çıkar çıkmaz Karat Efendi'nin Mubayn sinesine zerbe vurur. İnandırırsa orada baba yok, başka bir futbolcu. Mesela Emin Mekliyev olsaydı yani oradan bir başa hastaneye giderdi. Ben şahsı düşündüm. Yani buna bir ölçü götürmek lazımdı. Ve Yetim Ömer Dur geçen ilden sayılı olarak bu defa biraz gecikti. Yani karar verdi, verdi, görersiz. Biraz tereddüt edeyim, daha sonra kırmızı araya gösterir. Ben futbolcularımızı tebrikçelemek istedim, komandamızı tebrikçelemek istedim ki böyle bir oyunda böyle hakim seslerinin çok olduğu oyunda sona kadar muazzaf aldılar ve görevde kazandılar. Biz çalışdıq ki, hər iki komandanın fikirlərini sizə çatdıraq. Gördüyünüz kimi, Azərbaycan çempionatında keçirilən mərkəzi qarşılaşmada və ən çox güvənilən hakim tərəfindən bu qədər səhvlərə yol verilir. Yəni, bunu açıq-aşkar təkrardan hər biriniz gördünüz. Mən konkret olaraq məqamları vurğulamaq istəmirəm, siz fraqmentlərdə artıq izlədiniz.